Salam, axşamınız xeyir olsun, əziz həvəskarlar, əziz webinarımızın izləyiciləri. İlk öncə hər birinizi salamlayıram. Mən Səadət Məhərrəmova. Ümid edirəm ki, səsim sizə aydın şəkildə gəlir və məni aydın şəkildə eşidirsiniz. Bugün biz sizinlə sadəcə 8-ci webinarımız olacaq. Yəni ödənişsiz şəkildə keçirik sizə. Bu webinarların, yəni onlayn dərslərini və yaxud da ki, kompüter avadanlıq olan məktəblərdə web alətlərindən istifadə edərək dərslərini daha rahat, daha keyfiyyətli keçməsi üçün nəzərdə tutulubdur. Mənim adım Səadət, soyadım Məhərrəmova, Bakı Dövlət Universitetinin məzunuyam. Hal-hazırda Qəbələ rayonu Vəndam qəsəbəsi Hikmət Rəşidov adına 2 nömrəli tam orta məktəbin informatika müəllimi kimi fəaliyyət göstərirəm. Bir sıra uğurların sahibiyəm. Eyni zamanda bir sıra kitabların həm müəlliflərindənəm. Bugün sizə özüm haqqında danışmayacağım. Sadəcə özümün istifadə elədiyim və çox xoşuma gələn, işimi çox asanlaşdıran bir quizi sizinlə paylaşmaq istəyirəm. Yəni bu elə bir quizdir ki, artıq belə deyək də daha çox əziyyət çəkməyə ehtiyac yoxdur. Çox sadə bir neçə alət bilməklə siz öz dərslərinizi, öz məşğələlərinizi, öz hazırlıqlarınızı, öz onlayn dərslərinizi, təlimlərinizi daha gözəl, daha qəşəng şəkildə keçə bilərsiniz. Canlı qoşula bilməyənlər yəni pis olmasın. Çünki video izahı qayd olunub və YouTube linkdə sizinlə paylaşılacaq. Bizim sizdən tək istəyimiz odur ki, YouTube linkini izləyin, kanala abunə olun və həmin linkləri öz məktəb müəllimlərinizlə, öz ətrafınızda olan müəllimlərlə paylaşın ki, onlar da faydalı və belə deyək də asan dildə izahlarla tanış olsunlar və onları öz işlərində istifadə eləsinlər. Bizim məqsədimiz bundan ötürüdür ki, yəni biliklərimizi paylaşaq. Plus-da sertifikasiya dövrüdür. Sertifikasiyanın müsahibə mərhələsi olur. Dərslərin necə təşkil olunması, web alətləri, yəni dərslərinizi necə idarə edirsiniz, web alətlərinə hansılar tanıyırsınız, yəni bu barədə daha dolğun, daha gözəl, daha ətraflı cavab vermək üçün bunları təşkil edirik. Qoşulduğunuz üçün bir daha minnətdaram. Çox zamanınızı almıram. Keçirəm izaha. İzah hissəsi çox sadə və qısadır. Deməli, artıq yəni bizim webinar qruplarımızda olan hər kəsin, yəni elektron poçt anlayışı var, e-mail anlayışı var. Yəni ona görə də bunun üzərində çox dayanmıram. Əgər kimdəsə e-mail açmaq, yəni elektron poçt açmaq ilə bağlı bir problem varsa, bizə şəxsidən yazar. Biz elektron poçt açmaqla bağlı video izahı onunla paylaşarıq. Mən hal-hazırda, yəni Google Chrome üzərindən davam edəcəm. Daxil olduq Google Chrome-a. Browser, yəni hansı ki burada ünvan sətrində biz bugün öyrənəcəyimiz, yəni web alətinin adı Quizizz. Yəni bunun linkini də paylaşacağım sizinlə. Quizizz.com-dur. Ola bilər ki, kimsə istifadə edir, nə gözəl, nə qəşəng. Quizizz.com. Bundan öncə düzdür, sizə Kahoot-u öyrətmişdik, amma Kahoot-da ödənişsiz versiyasında 40 nəfərdən artıq istifadəçi qəbul etmək olmur. Bəzən biz istəyirik ki, oyunumuza canlı quizə 300 nəfər, 400 nəfər daxil olsun. Bu üçün Quizizz çox yaxşıdır. Quizizin əlavə önəmli versiyalarından, əlavə önəmli xidmətlərindən biri də odur ki, səhv cavablandırdığınız sualı həmin o yarış gedən müddətdə yenidən sizin qarşınıza bir də çıxardır. Ta ki siz ona düzgün cavab verənə qədər o sual ekranda fırlanır. Yəni Quizizdə təşkil olunmuş bütün suallara düzgün cavab verdikdən sonra bu yarışma sizdə bitmiş olur. Yəni bu özəlliyinə görə mən çox sevirəm. Deməli, yazılışı quizizz.com-dur. Başlıq daxil olduq. Yəni ünvan sətrində bunu yazırıq. Yenə də görməyənlər üçün biraz da böyük platformada göstərirəm. Deməli, quizizz.com daxil oluruq. Çox sadə və çox primitivdir. Biz daxil olan zaman yenə də digərlərində olduğu kimi sign up edirik. Yəni əgər sizin əvvəlcədən bir hesabınız varsa, problem yoxdur. Yəni login in edib daxil ola bilərsiniz. Amma gəlirik burada sign up-a vururuq. Mən hal-hazırda düzdür qeydiyyatım var, amma sign up-a vurdum. Əgər belə deyək də bizim həmin bu kompüterdə
Google hesabınız varsa, yəni Google accountunuz varsa, continue with Google edirik və salam. Yəni burada daxil edirik. Sizdən həmin bu platformada olan e-mailinizə keçid etməyinizi istəyəcək və salam. Yəni çox sadə bir versiyada girişi həyata keçirdə bilərik. Bu sizinlə birlikdə sıfırdan açdığımızdır. Mən indi özümün ayrıca dolu Quizzes hesabımı da sizə göstərəcəm. Bu isə boş olan bir hesabdır. Daxil olduq. Daxil olan kimi ilk edəcəyiniz bir iş nədir? Burada sizin hesabınız var. Bu hesabınıza daxil olursunuz. Burada profilə bax yazılır, parametrlər yazılır. Burada dil pəncərəsi göstərilir. Məndə hal-hazırda Azərbaycan dili göstərir, amma kimdəsə daxil olanda başqa dil göstərirsə, bu hissəyə daxil olar. Həmin dilin üzərinə vurub Azərbaycan dilini seçə bilər. Həm də bizim Azərbaycan dilini təsdiqlədiyinə görə bu özündə, yəni belə deyək də, məndə daha çox sevgi yaratdı və Azərbaycan dilini seçirik və salam. Artıq Azərbaycan dilində ifadə, bütün əmrlər Azərbaycan dilində görsənmiş olacaq. Bu çox yaxşı bir özəllikdir. Və ondan sonra bir var ki, biz yəni özümüz yaratmaq, indi özümüz yaratmağı da öyrədəcəm. Bir də var ki, bunu mən niyə görə sevirəm və bizim dərslərimizdə iştirak edən şagirdlər, müdavimlər, yəni bilirlər ki, məsələ yəni nədir? Daxil oluruq burada. Məsələn, yazıram informatika. Mən informatika müəllimiyəm, amma bütün fənlərdən burada quizlər var. Və informatika yazdım. Bu şərt deyil ki, burada mən hazırlayım. Yəni, kiminsə hazırladığı informatika ilə bağlı olan nələrisə siz axtarıb, yəni onları edə bilərsiniz. Hal-hazırda biz kitabxana hissəsinə daxil olaq. Niyə görə burada heç nə tapmadı bizim üçün? Baxın, burada bizim əvvəlcədən keçirdiyimiz imtahan 6-cı sinif Azərbaycan dili, riyaziyyat, məntiq. Bax, belə bir oyunu göstərir. Amma yenə də kitabxanamda axtar. Bu bizim kitabxanamızdır. İndi mən daxil oluram. Tutalım ki, ümumi hazırlardan axtarmaq istəyirik. Daxil olduq qiymətləndirmələr hissəsinə. Gəlin biz burada tutalım yazaq, MS Excel yazaq və yaxud da Word yazaq. Azərbaycan dilində də tapşırıqlar var. Biz onları sizə göstərəcəyik. İngilis dilində də var, Rus dilində də var. Bütün formatlarda var. Sadəcə bizə maraqlıdır ki, Azərbaycan dilində tapaq. Məsələn, baxın aşağıda bizə ingilis dilində bir elektron cədvəl ilə bağlı olan, yəni bir informasiyanı bizim qarşımızda göstərmiş olacaq. Hal-hazırda məsələn istəyirsinizsə ki, bununla bağlı məsələn bax qiymətləndirmələr burdadır. Azərbaycan dilində yazanda təbii ki, Azərbaycan dilində göstərir. Gəlin birinci biz sizinlə birini yaratmağı öyrənək. Daha sonra isə, yəni birini yaratmağı öyrənək. Daha sonra isə biz hazır versiyalardan istifadələrə baxaq. İndi necə edirik? Mən öz hesabıma daxil olmaq istəyirəm, icazənizlə, yəni əvvəlcədən mövcud olan hesabıma. Deməli, əvvəlcədən özümdə mövcud olan yəni hesabım var. Həmin hesaba keçid edib, bircə dəqiqə, həmin hesab üzərindən sizinlə başlayaq müəyyən bir anlayışları keçirməyə. Baxın, o oyunun başladılması rejimini belə göstərəcək. Bircə dəqiqə, biz deməli sadəcə quizzes.com yazaq, bircə dəqiqə. Əsas daxil olma hissəsini hər kəs bildisə, bura qədər hissəsi aydındırsa, nə gözəl, nə qəşəng, deməli, bircə dəqiqə, deməli, daxil olaq. Oy, nə yaman problemlər oldu. Deməli, baxın, bu bizim əsas səhifəmizdir. Bizim əsas səhifəmizdə oyunlar həddindən artıq çoxdur. Yəni, biz çox oynamışıq bu quizi. İndi burada kitabxana hissəsi var. Kitabxana hissəsində bizim özümüzün yaratdıqlarımız, mənim özümün yaratdığım 3 dənə var. Biri qaralamalarda qalıb, yəni yarımçıq saxladığımdır. Bu o deməkdir ki, məsələn, sən istifadə eləmisən, amma yarımçıq saxlamısan. Problem yoxdur, drafta düşür. Daha sonra onu tamamlaya bilirsən. Əgər sıfırdan başlayıb yaratmaq istəyiriksə, o zaman yarat hissəsinə vururuq
və yarat hissəsinə vuranda sizin hazırladığınızın qiymətləndirmə və yaxud da dərs olduğunu göstərəcək. Burada qiymətləndirmə, yəni yarışma kimi keçirilir, yarış olur. Dərsdəki, yəni həmin dərsin izahı kimi nəzərdə tutulur. Mən qiymətləndirmə edirəm, çünki biz dərslərimizi PowerPoint-də də edə bilərik. Buradan yenə də əsas özəllik ondan ibarətdir ki, çoxlu seçim seçə bilərsiniz və yaxud da açıq suallar, boşluğu doldurun kimi açıq suallar seçə bilərsiniz və yaxud da keçidlər, yəni linklər qoyub başqa bir veb səhifəyə, başqa bir veb sayta keçid edərək cavablandırmasına icazə verə bilərsiniz. Ən asandır, ən rahatı çoxlu seçimdir. Bir də burada başqa özəllik ondan ibarətdir ki, əgər sizin əlavə etmək istədiyiniz yarışma Google Formusda əvvəlcədən onu onlayn sınaq kimi yığmısınızsa, da bir də onu burada tək-tək yığmağa ehtiyac yoxdur. Həmin Google forumunuza keçid edəcək. Əgər sizin həmin, baxın mənim burada həmin Google foruma keçid elədi. Həmin Google forumusun yaddaşında olan onlayn sınaqlardan birini seçirsiniz və select. Mən indi bunu seçdim və select edirəm. Avtomatik, yəni həmin o quizdə, həmin o forumda olan suallardan ibarət özü quiz yaradır. Yəni özü birbaşa yaradır, ardıcıl. Neçə sual idi, hansı cavablar doğru idi. Yəni daha heç bir əziyyət çəkməyə ehtiyac yoxdur. Google Formusdan birbaşa onu yığdı quiz isə. Bu da onun xüsusi özəlliyindən biridir. Yəni artıq bir də yenidən, başdan, sıfırdan o sualları bura əlavə etmirik. Bu da möhtəşəm bir xarakterdir. İndi gözləyək bir neçə saniyə, yəni bunu emal eləsin. Əgər sizin hazırlamaq istədiyiniz yəni quiz Google Forumsda yoxdursa, sıfırdan yığırsınızsa və bu suallar sizdə bədahətəndirsə, yəni belə deyək də rastgələ, yəni yığırsınızsa, yenə də ardıcıl şəkildə yığırsınız. Amma əgər hər hansısa bir Word-də hazırlamısınızsa onu, baxın, bax mənim quizimi, bax burada özü yığdı. İnformatika qəbul səviyyəli ümumi sınaq 40 sual və baxın sualları burada yığdı. Doğru cavabların qarşısına true yığdı. Yanlış cavabların qarşısında isə X düyməsi vurdu. 40 sualdan ibarət sınaqdır. Burada nəşr et var. Nəşr et saxla deməkdir. Yəni Azərbaycan dilində istifadə edənlər üçündür. Əgər siz məsələn deyirsiniz ki, 40 sual çoxdur da, yəni insan yazıqdır. Bu 40 sualı necə işləsin? Əgər hansısa sualı silmək istəyirsinizsə, heç bir problem yoxdur. Həmin sualı silmək düyməsinə vura bilərsiniz. Redaktə etmək, yəni nə isə səhv görürsünüzsə, redaktə edə bilərsiniz. Məsələn, redaktə edə vura bilərsiniz. Kopyalayıb çoxaltmaq istəyirsinizsə, kopyalayıb çoxalda bilərsiniz. Əgər deyirsiniz ki, burada 41 dənə sual göstərdi, amma mən əlavə 50 dənəyə tamamlamaq istəyirəm, əlavə 9 sualı əllə yazacağam, onda sualı əlavə edinə vurursunuz və burada yenə də seçim verir sizə. Çoxlu seçim olsun, yoxsa boşluğu doldurun olsun, yoxsa keçid olsun. Məsləhət görürəm ki, çoxlu seçimi edin. Çünki boşluğu doldurun da həm həyəcan, həm də bəzi parametrlər onu yazmaq yəni biraz çətin olur. Və biz burada sualımızı yazırıq. Məsələn, tutalım, sadə bir şey yazaq. 4 üstə gəl 3 bərabərdir. Gəlirik burada cavablarını, məsələn 5, sonra 6, daha sonra 7 və 8 yazdıq. Burada 4 dənə variant var. Siz bilirsiniz ki, bizdə 5 variantdır. Plüsə vurub növbəti variantı əlavə edə bilərsiniz. İndi bu cavablardan hansını doğru cavab hesab edirsinizsə, bax, onun bu hissəsində həmin o yuxarıda true hissəsi var. Burada trueluq qoyuruq ki, bəli, bu 4 üstə gəl 3-ün nəticəsini 7 seçməlidir ki, ona doğru cavab versin. Və əgər buradan, yəni bu yazını seçib qalın edə bilərsiniz, mail edə bilərsiniz, yəni müxtəlif parametrlər daxil edə bilərsiniz. Hətta bu sual üçün, yəni neçə xal versin, bir nöqtə versin, yoxsa digər, yəni dəyərləndirmələri buradan edə bilərsiniz. Minimum, yəni maksimum 20, minimum 1 ilə qiymətləndirilir. Və bu suala cavab vermək üçün neçə saniyə düşünə bilər? Yəni neçə saniyə düşünməsi lazımdır? Onu 5 də edə bilərsiniz, 10 da, 20 də, yəni neçə istəsəniz onu seçə bilərsiniz. Məsələn, 10 saniyə seçirik, 10 saniyə, yəni bu sualı cavablandırmalıdır. Artıq burada, yəni bunu save-ə vururuq, yəni bu sualı da yadda saxlayıb və məsələn, indi biz bunu 42-ci sual kimi elədik, 42-ci sual kimi əlavə elədi. İstəsəniz yenə də sual əlavə
edinə vurub növbəti sual daxil edə bilərik. Biz burada nəşr etə vururuq və birbaşa, yəni o yadda saxlanılır. Sadəcə bu fəaliyyətlərdə biraz səbirli olmaq lazımdır. Çünki bunu yadda saxlamaq, nəşr etmək bir neçə saniyə çəkə bilər. Daha sonra, məsələn, elə mən qarışıq bəzi məktəblərdə bunu onlayn şəkildə edə bilmirik. Ya texniki avadanlıq yoxdur, ya da məktəbin ola bilər ki, interneti buna imkan vermir. Bu zaman burada iş vərəqi var. Yəni ola bilər ki, siz daxil olmusunuz, hansısa sınağı, kiminsə sınağını xoşlamısınız, iş vərəqi kimi çap etmək istəyirsiniz. Yenə iş vərəqi kimi seçirik və qarşımızda bizim baxın görün necə hazırlayır. Biz hazırlasaq bunu bu qədər gözəl hazırlamarıq. Adı, soyadı, sinifi və günü. Məsələn, summativ hazırlayanda mənim ən çox yadımdan çıxan şey tarixin əlavə olunmasıdır. Burada məsələn günə qədər yazır onu və ad soyadı yenə də qısa bir informasiya tələbi də edə bilərsiniz və baxın burada sualların necə qəşəng səliqəli formada əks olunduğunu görə bilərsiniz. Eyni zamanda bunu çap və yüklə əməliyyatlarından birini seçərək də istifadə edə bilərsiniz. Bu, yəni olacaq deməli bizim üçün vərəq formasında çıxartmaq üçün. Ölçüləri yenə də buradan özünüz nizamlaya bilərsiniz. Şriftin ölçülərini seçim olaraq bu sizə buraxılır. Hansını istəsəniz onu seçə bilərsiniz. Cavab açarlarının yəni aktiv, deaktiv olmasını yenə də özünüz seçirsiniz. Sualları qarışdırmaq bu çox yaxşı bir şeydir. Məsələn, biz onlayn yarış edəndə mən hər zaman sualları qarışdırın hissəsini aktivləşdirirəm. Ona görə ki, ola bilər ki, 2 nəfər oyun oynayan yanaşıdır və suallar ikisində də ardıcıl şəkildə gedəndə biri səhv yazıb, digərinə cavabı ötürə bilər. Bunun üçün də sualları qarışdırına vurursunuz ki, 2 nəfərdə eyni suallar açılmır. Birində 1 nömrəli sual açılırsa, birində 39 açılır, birində yəni 32 açılır. Oyuna qoşulanların hərəsində fərqli-fərqli suallar açılır. Bu çox yaxşı bir şeydir. Cavabları da qarışdırına vura bilərsiniz. Yəni sizin əgər doğru cavabı A-da qeyd eləmisinizsə, yəni onu buradan qarışdırmağı özü idarə edə biləcək. Bu, yəni vərəq formasında ifadəyə aiddir. Yəni istəyinizdən asılı olaraq vərəq formasında bunu edə bilərsiniz. Yenə də redaktə hissəsində və yaxud da kopyalaya bilərsiniz. Parametrlərdə əlavə dəyişiklik. Əgər istəmirsinizsə, sil hissəsinə vurub bunu buradan silə də bilərsiniz. Ön izləmə hissəsində isə siz bunu, yəni əgər yarış başlayırsa, məsələn, tələbə kimi ön izləyin. Bir şagird kimi ön izləyinə vurursunuz. Burada gücləndiricilər var. İndi bu oyunun, məsələn, xoşlamadığım hissəsi nədir? Şagirdlər biri-birinə daha maraqlı olsun deyənə zərbələr vura bilirlər. Burada da siz gücləndiriciləri aktiv qoyursunuz ki, o gücləndiricilər vasitəsilə oyunu yaxşı oynayan, daha çox düzgün suallara cavab verən şəxsə zərbə vurmaq mümkün olmur. Zərbə vurmaq nə deməkdir? Yəni onun balını azaltmaq. Biz indi bunu burada ona görə gücləndiriciləri aktiv qoyuruq ki, balı çox olan, yaxşı oynayana proqram zərbə vurmağa icazə verməsin. Və burada deyir ki, tələbə kimi ön izlə. Biz tələbə kimi ön izlə strukturunu aktivləşdiririk. Bir neçə saniyə gözləyirik. Yəni, bax, ekranda da, sizin ekranınızda da belə görsənəcək. Və yəni ad soyadınızı daxil edirsiniz. Və ondan sonra artıq yəni bu prosesə başlaya bilərik. Aşağıda burada göndər hissəsi var. Göndərə vururuq və bizim yəni baxın suallar görsənir. Siz suallarda düzgün cavabı seçirsiniz. Daha sonra yenə də burada göndər hissəsi var. Yəni sadəcə seçim etmək kifayət deyil də. Və səhvli deyir, sənə düzgün cavabı göstərir. Daha sonra müəyyən addım oynayandan sonra sənə yenə də səhv verdiyin sualları bir də gətirəcək. Yəni oyun ya bitəndəmi, ya bir neçə sualdan sonra onu təzədən bir də göstərir və səndən tələb edir ki, sən səhv yazdığın sualları düzgün cavablandırasan. Əgər düzgün cavablandırmasan, yəni sən o oyunu, o yarışı bitirə bilmirsən. Yəni onu bitirmək artıq mümkün olmur. Təəssüf ki, bizim yazdığımızın hamısı yanlış cavablar oldu. Biz heç bir cavabı əvvəlcədən cavablarını bilmirik. Ona görə də hamısı yanlışdır. Yəni oyunun qarşı tərəfin ekranında göstərilməsi bu vəziyyətdə olur.
İndi gəldik, biz deyirsiniz ki, mən oyun yaratmaqdırsa elə özüm, yəni belə deyək də, oyun yaratmaqdırsa mən belə deyək də, oyunu yaratmağa niyə zaman sərf edeyim ki, ondansa Kahootda və sair bunu yarada bilərəm də. Burada əsas özəllik ondan ibarətdir ki, məsələn, mənim hazırladığım oyunu, yarışmanı sən edə bilərsən. Sənin hazırladığını mən edə bilərəm. Yəni biri birimizin hazırladığını istifadə eləməyə icazə verir. Yəni bu çox belə deyək də, çox yaxşı bir yaxşı bir prosesdir ki, yəni hər dəfə hazırlamırıq da ki, hamımız hazırlamırıq. Bir nəfər hazırlayır, ondan hamı istifadə edə bilər. Məsələn, mən burada yazıram, dim sınağı. Bunun əsas, yəni özəlliyi, əsas üstünlüyü ondan ibarətdir ki, məsələn, mən öz şagirdlərimə deyirəm ki, mənim hazırladığım sınaqları onsuz da siz işləyirsiniz. Gəlin biraz da başqasının hazırladığı sınaqları işləyək ki, görək onun sualları necədir. Bəlkə daha başqa fərqli sual tipləri var, biz onları bilmirik. Ona görə də başqa müəllimin hazırladığı sınaqları öz müdavimlərinizə, öz şagirdlərinizə işlətməyi, yəni pislik bilməyin. Yəni bəlkə fərqli bir sual tipi var, fərqli bir nəsə var, biz onu bilmirik, biz onu kəşf etməmişik. Məsələn, bax hal-hazırda mən dim sınağı yazdım. Qeydiyyatı informatika ilə etdiyimə görə informatikaya aid gəldi, amma burada Azərbaycan dili, ingilis dili, daha çox riyaziyyat, Python, HTML, yəni hər şey var, hər şeydə tapmaq mümkündür. Baxın, dim sınağı yazdım. Fərqli-fərqli şəxslərin, baxın, burada bizə quizlərini göstərir. Yəni, baxın, hal-hazırda Türkan yəqin Mehdiyevadır. 2 il bundan əvvəl hazırlayıbdı. 27 suallı dim 6 sınaqdır. Sonra aşağıda yazılıbdı Rüfət Əmirovun hazırladığı və daha sonra Seymur Səmədovun hazırladığını biz çox istifadə edirik. Təşəkkür edirəm buradan həmin şəxsə. Çünki hazırladıqları ümumi paylaşıma açıqdır və hər kəs də istifadə edə bilər. Yəni, baxın, görün nə qədərədir. Çox da həddindən artıq, yəni axtarışda nə yazsanız ona uyğun gəlir. Bəs bu yarışmanı necə başladırıq? Qarşı tərəfə necə göndəririk bunu? Gəlin, indi də onunla tanış olaq. Zəhmət olmasa ekranımızı yazmayın bizim. Deməli, İndi baxdıq buradan, tutalım ki, mən informatika dim 6 sınavını açmaq istəyirəm. Üzərində klik eləyirik. Yenə də burada məsələn cavabları göstər hissəsi var. Bunu deaktiv edirik ki, siz oyunu aktivləşdirənə qədər, yəni şagirdlər ekranda görsənən sualların cavablarını görməsinlər. Kopyalayın və redaktə edin var. Ola bilər ki, hansısa sualı siz keçməmisiniz və yaxud da hansısa sual sizin üçün qənaətli deyilsə, kopyalayıb redaktə edində o sualı çıxarda bilərsiniz və yaxud da sual sayını artıra bilərsiniz. Yenə də biz bu hissəyə daxil edib iş vərəqinə vurub, iş vərəqi kimi də aktivləşdirə bilərik. Yəni, iş vərəqi kimi, baxın, burada görsənmiş olacaq. Sadəcə iş vərəqi kimi çap olunanda, yəni quizis.com-un buradan adı göstərilir. Bu da problemli bir şey deyil, yəni, çünki belə deyək də ümumiləşdirək hamıya açıq olan bir yəni veb alətidir. Gəldik buradan, baxın, indi başla söhbəti var və yaxud da təyin etə daxil olaq birinci. Yəni, tələbələr sinifdə və ya ev tapşırığı və yaxud da ev tapşırığı olaraq verir, deyir. Burada, yəni, artıq biz onu vaxt təyin edirik ki, məsələn, sən saat 3-dən tutalım 4-ə qədər bunu girib daxil olub işləyə bilərsiniz. Belə bir vaxt verə bilərsiniz. Bu da yaxşı bir şeydir, amma ən yaxşısı canlı oynamaqdır. Canlı oynamaq üçün indi başlaya vururuq. Mən indi linki paylaşacağım linkini, bir neçə nəfər daxil olar. İndi başlaya vurduq. İndi başlaya vuranda yenə qarşımızda belə bir hissə açılır və gəlirik burada başlamaq hissəsi var. Burada baxın, ora keçməmişdən qabaq, burada tələbə cəhdləri var. Limitsizddir. Yəni ki, tələbə cəhdlərində, yəni şagirdin belə deyək də, orada neçə dəfə daxil olmasıdır. İnternet problemi var, linki yenidən göndərin. Yəni müəyyən problemlər olur, amma bunlar sizi bezdirməsin. Çünki bu həqiqətən də çox yaxşı bir şeydir.
Tələbə, yəni bir tələbə neçə dəfə cəhd edə bilər? Burada mən limitsiz istifadə edirəm. Siz istəsəniz bir dəfə, iki dəfə daxil olmanı istifadə edə bilərsiniz. Qurtuluş sualları, yəni belə deyək də, suallar ekranda səhv cavab verdikcə onların düzgün cavablandırmasını tələb edir. Zərbə və qalxanı aktiv və deaktiv edə bilərsiniz. Yəni deaktiv etsəniz artıq heç kəs bir-birinə zərbə və qalxan vura bilməyəcək. Düzdür, bunun da öz gözəlliyi var. Yenə də aktiv və deaktiv edə bilərsiniz. Sualları qarışdırın, mütləq aktiv edin. Seriya zamanı cavabları göstərin. Səhv yazdığı cavabları göstərə bilərsiniz və yaxud da onu deaktiv edə bilərsiniz. Sonra sessiyadan sonra cavablarının görüb görməməsi bu çox vacibdir. Çünki əgər oyunun sonunda özünün yerini bilməsə, sizə yazacaq ki, mən neçənci yerdəyəm. Ona görə də bunu aktiv qoyun ki, hər kəsin ekranında neçənci yerdə olduğunu görsün. Gücləndiricilər, yəni bunu hansı ki o zərbə vurmağın aktiv-deaktiv edilməsi zamanı ona zərbə vurmaq mümkün olsun və olmasın, onu ifadə edir. Lider lövhəsi, yəni sıralamanı görmək ki, hansı şagird neçənci yerdə oynayır və hansı suallarda daha çox irəliyə keçdi. Özəlləşdirmək də deyib, yəni burada başqa qaydalar var, yəni onların aktiv və yaxud da deaktiv edilməsini həyata keçirdə bilərsiniz. Bu sizə aid olan bir parametrdir. Biz başlamaq hissəsinə daxil olduq və qarşımızda bizim, yəni baxın, belə bir hissə yazılır. Buradan əgər yəni belə deyək də cəhddirsə o şagirdlər, o zaman elə Google-da joinmyquiz.com yazıb 41 07 43 kodunu, oyun kodunu daxil edərək qoşula bilərlər. Amma yox, yəni mütləq nə isə gözləyiriksə, onda burada kopyala hissəsinə vururuq. Və kopyala hissəsinə vurub linki şagirdlərinizdə istər WhatsApp üzərindən və müəyyən, yəni indi mən chat bölmələrində hər bir həm Google Meet-in, həm də Zoom-un chat bölməsində göndərəcəm bunu ki, aktiv şəkildə daxil ola bilək və bir neçə nəfər daxil olsun, çox az, yəni bir neçə dəqiqə, bir dəqiqə və s. baxacağıq biz buna ki, lider lövhəsində görə bilək. Deməli, göndərdim mən demək olar ki, 3 dənə bizim 2 meetimiz var, bir dənə Zoom-umuz var idi. Göndərdik və göndərən zaman siz şagirdlərin daxil olub olmadığını hardan görürsünüz? Bax, burada yazılır ki, 13 nəfər qoşulubdur. Yəni, çalışın ki, şagirdlərinizə deyin ki, qoşulanda öz adınızı və soyadınızı da yazın. Düzdür, indi burada biz körtəbii şəkildə edirik. Məsələn, bu FFDD var. Amma çalışın şagirdlərinizə deyin ki, öz ad və soyadları ilə daxil olsunlar. Və məsələn, burada viktorinanızı avtomatik başlatmaq hissəsi var və yaxud da özünüz başlatmaq hissəsi var. Siz buna başlamağa vurmasanız, o başlamayacaq. 25 dənə iştirakçı var. Bu say 500-600 nəfər ola bilər. Başlamaq hissəsinə vururuq və salam. Yəni, 1, 2, 3 sayıb başlayır. Heç bir problem yoxdur. Siz başlayandan sonra da qoşula bilərlər. Yəni, heç bir problem yoxdur. Burada liderlər lövhəsi var. Hansı ki, liderlər lövhəsində, yəni rütbə, yəni onun sırası, adı və hesab, yəni balı göstərilir. Yaşıl rəngdə təqdim olunanlar, yəni onun doğru suallarının cavabını aktivləşdirmiş olacaq. Bu vəziyyətdə şagirdə linki hardan göndərmişsinizsə, oranı mütləq izləyin. Çünki, yəni belə deyək də, onlarda link silinə bilər, işıq sönə bilər, Zoom ata bilər, yəni proqramlar, müxtəlif proqramlarda çıxışlar ola bilər. Burada 34 nəfər şagird var hal-hazırda oyunumuzda, yəni və siz burada istifadəçi adlarını aşağı eləyərək hər kəsi görə bilərsiniz. Əgər kimsə artıqdan qoşulubsa, onu X-a vurub oyundan uzaqlaşdıra bilərsiniz. Mən indi heç kəsi uzaqlaşdırmıram, amma bunu edə bilərsiniz. Daha sonra burada sinifin dəqiqliyi var. Yəni, sinifin ümumi göstəricisi, faiz göstəricisi çıxılır ki, məsələn, 11A-nın buraxılış imtahan nəticəsi neçə faizdir? Bax, burada bu bizdə sinifin dəqiqliyi 63%-də hal-hazırda. Siz bir var ki, bütün iştirakçıların nəticələrini görəsiniz. Bir də var ki, yalnız ilk beşliyi göstərə vurub, yalnız ilk beşliyi ekranda göstərə bilərsiniz.
Bir də olur ki, məsələn, kimsə oyuna qoşula bilməyib, amma daha sonra sualları görmək istəyirsə, onda siz suallar hissəsinə keçid alırsınız və burada suallar 1, 2, 3, yəni ardıcıl şəkildə görsənir və siz bu sualları, yəni o dərsə canlı zamanı qoşulmayanlar daha sonra izləyib suallar ilə tanış ola bilərlər. Eyni zamanda özünüz də baxa bilərsiniz ki, hansısa sualın qoyuluşunda səhvlik varmı, yanlışlıq varmı? Yəni aşağı edərək bu vəziyyətdə suallarınızı görə bilərsiniz. 27 sualımız var. Sonra buradan, yəni ekranda müəyyən bir yazı görsənir. Baxın, ekranda müəyyən bir yazı görsənir. Məsələn, bax burada suallar deməli, baxaq görək hər kəsdə link varmı? Chat bölməsində link istəyən yoxdur ki, əlavə. Aha, digərləri bağlıdır. Yaxşı, deməli, gəlin bu tərəflərə də linki yenidən göndərək ki, qoşula bilməyənlər yenidən qoşulmuş olsunlar. Bu belə, bircə dəqiqə daha sonra, deməli, digər tərəfə də göndərək linki ki, qoşula bilməyənlər yenidən qoşulsun. Aha, yəni bu sadəcə biz sizə göstərmək üçündür. Təbii ki, burada hər hansısa bir belə deyək də nədənsə söhbət getmir. Sadəcə yəni bu göstərmək üçün nəzərdə tutulandır. Axı biz yəni hamının girişini avtomatik qəbula qoymuşuq. Açıqdır. Aha, deməli, bircə dəqiqə. Yaxşı, gedək deməli quizimizə. Gəldik quizimizə, yəqin ki, artıq müəyyən qədər oynama oldu. Deməli, bizim quizimiz burada görsənir. Burada nəyi göstərim sizə əlavə olaraq? Mövzular hissəsi var. Bax, bu mövzular hissəsi temalar hissəsidir. Yəni, qarşı tərəfə daha gözəl. Məsələn, default göstərir. İstəsəniz, yəni, başqa fərqli temalarını da göstərə bilərsiniz ki, yəni, qarşı tərəfin daha çox diqqətini cəlb eləsin. Yəni, standart halda istifadə elədiyimiz 5 dənə tema var, mövzu var. Hansını istəsəniz onu istifadə edə bilərsiniz. Sonra bütöv ekranda göstərə bilərsiniz. Yəni, başqa heç nə görsənməsin, bütöv ekran. Escape-ə də vurub, yəni buradan çıxmaq olar. Pauza etmək olar, yəni oyunu saxlayıb daha sonra davam elətdirmək. Amma bu, yəni belə deyək də, bu bizim üçün yəni ödənişli bir versiya, ödənişli bir haldır. Ona görə də buna ehtiyac yoxdur. Mən adətən, yəni belə deyək də, mən adətən liderlər lövhəsini, yəni ilk 10 nəfər yekunlaşdıranda oyunu bağlayıram. Niyə görə ilk 10 nəfər? Çünki ilk 10 nəfər yəni içində sürətli olan da ola bilər, yavaş olan da ola bilər. İndi bu saya görə dəyişir. Əgər oyununuzda 300 nəfər varsa, onda siz bunu ilk 50 nəfər üçün və yaxud da ilk 40 nəfər üçün edə bilərsiniz. İndi bu sizin şəxsi, yəni işinizdir. Plus da burada məsələn necə rəqabət olduğunu görmək olur ki, məsələn, baxın, hal-hazırda Mahinur xanımla Şəfaqət xanım 5 və 6-nı bölüşə bilmirdilər. Mahnur xanım artıq sualları yekunlaşdırdı, Şəfaqət xanım 6-ya keçdi. Yəni oyunda necə rəqabət olduğunu, hər kəsin yəni müəyyən bir yeri sahiblənmək istədiyini asanlıqla görmək olur və hansı şagirdlərimizin sualı necə cavablandırdığıdır, hansı saniyədə cavablandırdığı, aktivmi, cəldmi, hərəkətlimi, ürəklimi, ürəksiz oynadığını asanlıqla görə bilirsiniz yəni buradan. İndi biz yəni ilk 10 nəfərimiz yekunlaşanda burada baxın Aygün xanım birinci göstərir, Aysel xanım ikinci. İlk 10 nəfərin yekunlaşması, yəni bu buton sona qədər dolubsa, deməli o şəxslər artıq oyunu yekunlaşdırıbdır. Və biz belə deyək də, baxın məsələn Şəfaqət xanımın 2 sualı qalıb. Demək olar ki, yəni bizim bir də Nəzirə xanımımız qalıb 9-da. Onlar da bitirən kimi son düyməsinə vurursunuz, oyunu yekunlaşdırırsınız. Amma siz yəni belə deyək də,
biraz zaman versəniz daha yaxşı olar. Bizdə sadəcə yarışma xarakteri yox, təlim xarakteri daşıdığına görə biz yəni artıq oyunun sona çatmağını gözləmirik. Hal-hazırda deməli son düyməsinə vururuq və oyunu bitirmək istəyirsinizmi? Bəliyə vururuq. Bəzən bir neçə dəfə vurmaq lazım olur. Niyə görə? Çünki hər sual üçün yarım saat təyin etdiyimizə görə yarım saniyə, yəni 30 saniyə təyin etdiyimizə görə bəzən oyunu yekunlaşdırmaqda çətinlik çəkirik. Yəni proqram da deyir ki, bu qədər qısa müddətdə bunu oynamaq mümkün deyil axı. Ona görə baxın, bu yekunlaşdırmaq istəmir. Amma biz ona vurub məcburi yekunlaşdırmanı həyata keçirdə bilərik. Burada quizzes yazılır. Aygün adlı şəxs birinci olur. Aysel adlı şəxs ikinci, Fidan Salikova şəxs isə üçüncü olur. Bu ekranda görsənəndən sonra, yəni bu hissəmiz ekranda görsənir. Daha sonra keçirik bizim, yəni bax özü burada 4 saniyə, 5 saniyə bunu ekranda göstərir. Daha sonra sualların müzakirəsinə keçid edə bilərsiniz. Sinifin dəqiqliyi 42% göstərdi bizim üçün. Bu olduqca aşağı bir göstəricidir. Burada təkrar çalın, oyunu təkrar oynaya bilərsiniz və yaxud da baxın aşağı keçib hər şagirdin hansı sualı düzgün, hansı sualı səhv cavablandırdığını və neçə faiz üzərindən qiymətləndirmə olduğunu edə bilərsiniz. Summativ yazanda məsələn Aygünə 100 düşəcək, Ayselə 89, Fidana 81, Şəfaqət 85, Sevil 85, Ziba 81. Yəni bu faiz göstəricilərini elə uşaqlarınıza şagirdlərinizə yükləyə bilərsiniz. Sualları nəzərdən keçirdik. Məsələn, orada sualları nəzərdən keçir düyməsi var. Burada baxa bilərsiniz. Əgər özünüz hazırlamısınızsa, tam əminsiniz ki, bütün sualların cavabları doğrudur. Başqasının sınağını istəyirsinizsə, texniki səhvlər ola bilər. Yəni, insan da hazırlayanda nəyisə səhv edə bilər. Bu normaldır. Və burada yəni siz həm bütün sualları görə bilərsiniz, həm də bütün suallarda hansı suallar düzgün cavab kimi qiymətləndirilibsə onu da görə bilərsiniz. Bu yəni baxın sualların hamısını gözdən keçirdik və X düyməsinə vurub buranı bağlaya bilərik. Suallar hissəsinə keçib sualları yenidən təkrar şəkildə görə bilərsiniz. İndi gəldik yenidən, yəni gəldik, baxın birinci hissəyə qayıtdı. Biz geri qayıtma hissəsi ilə yenə də başlıq hissəyə qayıda bilərik və yenə də siz başqa bir sınaqları göndərə bilərsiniz. Hal-hazırda bizim yəni bir sınağımızı göndərdik sizin üçün. Burada başqa sınaqlar da var. Məsələn, bax burada biz sizə tutalım ki, məsələn, bu Türkan Mehrəliyevanın sınağını oynadıq. Mehdiyevanın sınağını oynadıq. Siz onun, baxın, onun burada 8 dənə sınağı var. İstəsəniz, yəni digərlərini də oynada bilərsiniz. Yəni sırf özünüz hazırlamağa ehtiyac yoxdur. Yəni onun digər sınaqlarını da edə bilərsiniz. Özünüz yaratmaq istəsəniz, yarat hissəsinə vurursunuz, yenə də qiymətləndirmə hissəsi və burada çoxlu seçim hissəsinə vuraraq suallarınızı əlavə edib təbii ki, yarada bilərsiniz. İndi bu bizim birinci sualımızdır. Əgər qalın yazılmasını istəyirsinizsə, qalın seçirsiniz. Sualın saniyəsini seçirsiniz. Ona neçə bal ilə qiymətləndirilsinsə, onu seçirsiniz və bunda da tutalım ki, biz Word proqramında sualımız hazırdır. Məsələn, tutalım ki, söz kimi əlavə etmək istəyirsinizsə, işarələyirik, kopyalayırıq və gəlirik həmin proqramımıza. Heç bir problem yoxdur. Bura, yəni Ctrl-V etməklə həmin sözü köçürdürük. Şəkil daxil etmək lazım gəldikdə isə, məsələn, tutalım orada şəkil var idi. Şəkili əlavə etmək istəyiriksə əgər, o zaman tutalım ki, yenə də bu şəkili də kopyaladım. Yenə də gəldim buradan. Ctrl-V vururuq, bizim şəklimizi əlavə etmiş olacaq. Yəni, bir də şəkili hardasa yadda saxlayıb, daha sonra bura ədd etmək yox, yəqin ki, internet problemi var, bu hissəyə şəklimizi əlavə elədi. Yəni, şəkili burada əlavə etmək mümkün olacaq. Bircə dəqiqə. Bir dənə də əlavə etə vuraq görək. Deməli,
Cavablarını götürək, indi görək şəkil yüklənəcəkmi? Təsəvvür eləyək ki, mən indi sualı onsuz da əksik götürmüşəm. Tutalım, seçdim sualımızı, cavabımızı gətirdik. Cavablarını A variantında pasta edirik. A üçün sadəcə A variantını saxlayıram. Keçirik B variantında. Sadəcə B-ni saxlayacağım. C-də sadəcə C-ni, D-də də sadəcə D-ni. İndi bunu siz artıq Kahootdan və sairdən, yəni sualı qoymaq, şəkili qoymaq, yəni bunları artıq bilirsiniz də. Oxuyan nöqtə azda da biz şəkil də qoymuşduq, Kahootda da şəkil də qoymuşduq, sual da qoymuşduq, plusa vurduq və indi mənim düzgün cavabım görürsüz Y variantıdır. Ona görə Y-yə plus qoyduq. İndi biz bunu belə eləyək, save eləyək, yadda saxlayaq. Keçək ikinci bir sualımıza, sual əlavə edinə vuraq. Tutalım ki, biz burada sual əlavə edəndə sualı skrin edib qoymaq istəyirik. Məsələn, bütövlükdə. O zaman screenshot proqramı var idi. Kahoot və oxuyan nöqtə azın izahında buna geniş yer ayırmışıq. Vurduq, yəni bunu skrin edəndə artıq o proqramın yaddaşında pastaya əlavə olunacaq. Ctrl V vuraq görək şəkil bura niyə görə əlavə olunmur? Çünki şəkili əlavə olunmuş kimi göstərir, amma yəni burada şəkili göstərmir. Aha, şəkili əlavə olunmuş kimi göstərir, amma şəkili burada göstərmir. İndi bəlkə də sualın özündə görəcəyik, amma başqa şəkil əlavə eləməyin, yəni yolu yoxdur da. Ctrl V vuranda əlavə olunur. Sonra da cavablarını daxil edirik. Tutalım, indi mən belə daxil edəcəm. 3, 4. Baxaq görək. Burada da tutalım ki, 5-i daxillədik və 5-i düzgün cavab seçdim. Save question. Bunu yadda saxladıq. Artıq yəni sınağımızı hazırladıq. Bu sual əlavə olunan hissələrdə, yəni hər sual üçün neçə bal versin, neçə saniyə yəni cavablandırsın. Bunları yəni siz özünüzə uyğun olan formatı seçə bilərsiniz. Burada çox saylı düzgün cavablar var, tək düzgün cavab var. Standart halda tək düzgün cavab aktivdir, amma siz istəsəniz 2 dənə, 3 dənə seçim verə bilərsiniz. Bax, burada sualları əlavə eləyib də. İndi bax, mən burada ön izləmə vurum. Ön izləmə vuranda baxın, aşağıda sual şərti də var, mətn formasında şərt və sualın şəkli də var. Eyni zamanda növbəti sualımızda da sualın özünü şəkil kimi əlavə edib, sadəcə bircə dəqiqə vuraq görək. Sual özündə göstərir, quizdə göstərir. Baxın, burada sualı bizə göstərmiş olacaq. Yəni, sual burada normal şəkildə görsənir. Yəni belə həm şəkil əlavə edə bilərik, həm də mətn əlavə edə bilərik. İndi bu yəni balacadır deyənə azdır, 2 suallı sınaq olmur. Nəşrətə vurub, yəni nəşr edə bilərsiniz. Nəşrətə vuranda ona adlıq verirsiniz. Məsələn, informatika, Excel, Python nə istəsəniz elə eləyin ki, yəni insanlar da tapa bilsin. Burada informatika bölməsinə də əlavə edə bilərsiniz ki, daha rahat şəkildə informatika yazıb axtarış verəndə gəlsin. Səhv eləmirəmsə informatika yoxdur, amma informasiya texnologiyası var. IT onu seçə bilərsiniz. Adlıq verirsiniz, tutalım, DIM Python yazdım. Dərəcə seçə bilərsiniz ki, bu neçənci siniflər üçündür. Bu çox da önəmli deyil, amma seçsəniz daha yaxşı olar. Dilini seçə bilərsiniz, çox da önəmli deyil. Qapaq şəkli əlavə edin. Burada indi ictimai görünən var. Məsləhət görürəm ki, ictimai görünən edin, çünki bundan başqa şansımız yoxdur. Məhdudlaşdırılmış yalnız özünüz üçün edəndə ödənişlidir. Təşkilatındakı hər kəs edəndə o da ödənişlidir. Ona görə bu bizim hazırladığımız hər kəsə aktiv olur. Bu da çox yaxşı bir şeydir. Və sınağınıza şəkil qoyursunuz ki, məsələn, şəkilin nə olsun? Tutalım, belə bir şəkil əlavə elədim və yadda saxlaya vurdum. Artıq şəkli bu vəziyyətdə yadda saxlamış olacaq. Nəşrətə vuranda da onun birbaşa öz yadında bu parametrləri ilə yadda saxlamış olacaq. Sadəcə adlıq hissəsində 4 simvoldan artıq olmalıdır. Bir neçə saniyə gözlədikdən sonra, yəni bu əlavə edəcək və baxın, bu vəziyyətdə görsənəcək. Qiymətləndirməyə aiddir. Səadət Məhərrəmova hazırladı. İnformasiya texnologiyalarda 9-12-ci sinifləri əhatə edir. İş vərəqi formasında əks etmək istəsəniz, bu vəziyyətdə aktiv etmək mümkün olacaq.
Məndən bu qədər. Yəni düşünürəm ki, yəni mənim istifadə elədiyim hissə bu qədərdir. Mənim üçün çox faydalıdır, çox istifadə edirəm, çünki çox işimə yarayır və çox yaxşıdır. Məsləhət görürəm ki, yəni xüsusən də onlayn dərs keçən hər kəs mütləq istifadə eləsin. Çox rahatdır, çox qəşəngdir, çox mükəmməldir. Yəni öz dərslərinizdə istifadə edin. Plus-da lab istifadə etməsəniz də sertifikasiyaya hazırlaşanlar üçün onların yəni işlərində faydalı olacaq deyə düşünürəm. Sizdən tək istəyimiz videoların başqa müəllimlərə, başqa şəxslərin əlinə çatmasına kömək etmək. Bir də kanalımıza abunə olmağınız bizim üçün böyüdür. Bu kifayətdir. Kiminsə sualı varsa, təbii ki, mən sualınızı cavablandıra bilərəm. İndi mikrofonları açacağım. Birinci Meet'dəkilərin mikrofonlarını açdım. Link paylaşmağı, yəni oyunu başladanda orada linki paylaş hissəsi var. Yəni linki oyunu başladanda paylaşmaq hissəsi var. Linki kopyalayın hissəsi var. Yəni o hissədən paylaşmaq mümkündür. Məktəbdə uşaqlara da edə bilərsiniz, öz məşğələ keçdiyiniz şagirdlərə də edə bilərsiniz. Müəllimlər üçün də edə bilərsiniz. Yəni kim üçün istəsəniz edə bilərsiniz. Suallar varsa qısa zamanda sualları alaq. Buyurun. Video izahını göndərəcəm. Bəli, təkrar-təkrar baxa bilərsiniz. Belə, yəqin ki, heç kəsdə sual yoxdur. Heç kəsdə sual olmaması onu göstərir ki, ya hər şey aydındır, ya da heç nə aydın deyil. Dili dəyişmək üçün özünüzün ikonu, adınız olan hissədə Azərbaycan dili, dil yazılan hissəyə daxil olub Azərbaycan dilini, dillərin içərisindən Azərbaycan dilini seçə bilərsiniz. Oyunu paylaşmaq, tutalım ki, mən hal-hazırda tutalım ki, gəlin belə eləyək, qiymətləndirmələr hissəsindən bir dənəsini açım. Düzdür, videoda var o, təkrar şəkildə dinləyəndə o sizə aydın olacaq. İndi başlaya vururuq. Və başlamaq hissəsində buradan deməli, baxın, kopyalamağa vurdunuz və kopyalamağa vurduqdan sonra yəni onu şagirdlərinizlə paylaşa bilərsiniz. Web WhatsApp vasitəsilə paylaşa bilərsiniz. E-maillə paylaşa bilərsiniz. Əgər Teams proqramı ilə qoşulmusunuzsa, Teams proqramında paylaşa bilərsiniz və s. Yəni harda istəsəniz onu paylaşmaq mümkündür. Sonra deyirsiniz ki, belə deyək də, kodu bəs necə? Kodu paylaşanda siz şagirdə deyirsiniz ki, əvvəlcə Google-da joinmyquiz.com yaz, sonra 31 44 56 kodunu yazıb daxil ola bilərlər. Belə, bu da bizim sizinlə bu quizi yaratmaqdır. Səhvlərə necə baxmaq olur? Oyunu oynayan hər kəs də səhvlər göstərilir. Yəni kim oyunu yaradan, oyunu oynayan kimdirsə, hamıda nəyi səhv yazıbsa, yəni onu göstərə bilər. Buyurun, sualınız var idisə verin. İnşallah, siz sağ olun. Zərər yoxdur, sualınızı səsli şəkildə verə bilərsiniz. Oldu, siz sağ olun, siz sağ olun. Səhvlər üçün ayrıca nə isə yoxdur. Səhvlər sadəcə oyunu kim oynayırsa, həmin adam da hansı sualı səhv cavablandırıbsa, onsuz da orada qırmızı ilə göstərir də. Yəni ayrıca daha sonra səhvlərə baxmaq, yəni o ayrıca, yəni daha sonra səhvləri açmır. Sadəcə oyunu oynadığınız anda hansı suallara səhv cavab vermisinizsə, onları görürsünüz. Linki sizinlə yenidən paylaşacağıq. Video link əlinizdə olacaq. Ürəyiniz istədiyiniz qədər baxa bilərsiniz. İcra müddətində hər hansısa bir çətinlik çəksəniz, WhatsApp vasitəsilə bizimlə əlaqə saxlaya bilərsiniz. Biz sizə bacardığımız qədər köməklik eləyəcəyik. Çalışın, yəni bunlardan istifadə edin və faydalanın. Bizim digər bundan öncə olan 7 dənə webinarımızın linki, yəni aktiv var. İndi biz webinar qruplarında da paylaşarıq onları.
Belə baxarsınız, faydalanarsınız. Sağ olun, sağlıqla qalın. Növbəti növbəti vebinarlarda görüşmək umuduyla. Çox sağ olun, təşəkkür edirəm qoşulduğunuz üçün, minnətdaram.